evimin həyətində 3 metr hizabı başımı açırdılar. Hansısa bir maşınla arxadan vurdular. Mən bilməmişəm, evdə də tək idim. 3 metr hündürlüyündə zabur başım aşıb, qonşular hamı qaçıb gəlib, belə bir bölmüşəm, apardılar xəstəxanaya. 3 metrlik hasar İskəndərov Müşfiq İsmoğlunun başına sürdülüb. O qeyd edir ki, uzun müddətdir ki, övladı və bacısı Almaniyada mühacir həyatı yaşayır. Bu səbəbindən də ona hakimiyyət tərəfindən təzyiqlər olunduğunu bildirir. Vətəndaş qeyd edir ki, hüquq mühafizə orqanları tərəfindən dəfələrlə döyülüb, tənqid və təhdid edilib. O mövcud hakimiyyətdən söz azadlığının təmin olunmasını tələb edir. Mən bacım İskəndərova sevinc Almaniyada mühacir həyatı yaşayır. Ona görə 4 ilə yaxındır ki, məni prokuratura çağırırlar, təhqir edirlər, təhdid edirlər və həmçinin dubinka ilə də o qəbirlər nədir, onunla da döyüblər də, inciriblər, yaralı ayağım üstə o qədər vurublar ki, ayağımdan təzən qan açılıbdır, belə bir işgəncələrə məruz qalmışam. Övladlarım da bunu görürdü, hökumətin haqsızlığını, diktatorluğu görürdülər, uşaqlar da bezirdi, mən içi özüm qarışıq. Oğlum da müxalifətdə idi, İskəndərli Ramil Müşfiq oğlu, DAS-ın üzvüdür və həmçin o da müxalifətdə çox əziz mitinglərdə onu tuturdular, incidirdilər. Həddən artıq uşağa, oğluma İskəndərli Ramil Müşfiq oğlunun işgəncələri Azərbaycanda verilirdi, göstərilirdi. Ona görə də o Almaniyada indi hal-hazırda yaşayır, mühacir həyatı yaşayır kampdadır. Və ona görə də məni təzələnə Respublika Azərbaycan Respublikası prokurorluğunun baş istintaq idarəsinə dəvət etdilər. Məni təhdid etdilər, təzyiqlər olunur. Çox layaqsız sözlərlə qarşıladılar, incitdilər və həmçinin dedilər ki, sənin oğlun nəyə görə diktator deyil bizim bu rejimdə rəhbərimizə, prezidentimizə. Ona görə sənə stop qoyacaq, Azərbaycandan çıxa bilməyəsən və həmçinin sənə zülüm eləyəcək oğlun bura qayıdıb gəlməyincə. Mənə sual verirlər, niyə gedibdir sənin övladın Azərbaycandan, niyə tərk edib Azərbaycan mühacir həyatı yaşayır? Mənə deyirəm, ali təhsili ziyalı mühəndisdir, iş tapa bilmir, dövlətdəki haqsızlıqları götürmür, barışmır və ona görə də Azərbaycandan uzaqlarda Almaniyada yaşayır, Almaniya dövlətində mühacir həyatı keçirir. Və keçən iyul ayının 18-də bacıma görə, oğlum Ramilə görə məni incitmək məqsədindən, həyatdan yox eləmək, onların acığına yox eləmək məqsədindən evimin həyətində 3 metr hizabı başımı açırdılar, hansısa bir maşınla arxadan vurdular, mən bilməmişəm, evdə də tək idim. 3 metr hündürlüyündə zabur başımı açıb, qonşular hamı qaçıb gəlib, belə bir bölmüşəm, apardılar xəstəxanaya. Evimizdən ailə üzvlərindən yüksək miqdarda pul istəyiblər ki, yarım saat vaxtı var, buna ya da küllü miqdarda pul lazımdır. Onun dərdindən mənim Əhmədlidəki evim satılıb, dəyər dəyməzlə yarım saat müddətində verilib həkimlərə müalicə olmuşam, hələ tam sağalmamışam. Və 2 ay bundan qabaq, aprel ayının 26-sında mənim şəxsi maşında, maşınımı 2 dənə maşın biri arxadan, biri yandan vırdı, əzdi. Yenə də məni öldürmək istədilər, yenə də ölmədim. Maşınsız qalsam da yenə də ölmədim. Bax, mən belə bu çətinlikləri yaşayıram həyatda. Böyük övladıma da iş vermirlər, ali təhsilli qısaçıdır. Heç bir dövlət idarəsində, heç bir yanda ona iş vermirlər. Ailəlidir, qalıb işsiz, əziyyət çəkir, içim mən qarışıq. Mən də hara gəsəm, nə işlə təmin oluram, nə heç nə, heç pensiya təqaüd almıram. Çox acınacaqlı həyat keçirirəm. Bəs nə etmək fikrindəsiniz? Mən fikrim çarəsizlikdir. Ya belə yaşamaqdansa onsuz da hamı öfkələcək. Ya ölmək ya da ki, mən özüm də bu dövlətlə mübarizə aparmağa demək olar ki, o fikirdən düşmüşəm və mübarizə də başlayıb. Özüm bu dövlətlə mübarizə aparanlara qoşulub, mübarizə aparmaq istəyirəm. Haqsızlıqları görüb hər bir şeyə nifrət edirəm bu rejimə. Çarə yoxdur. Çünki burada yaşamağa çarə yoxdur, getməyə də imkan yoxdur. Hamı da getsə Azərbaycan xalqının dövlətində kim qalasıdır. Belə zülümlə, əziyyətlə də olsa yaşayırıq, hələ ki, bilmirik gələcək nə olacaq. Çünki Azərbaycanda hələ ki, gələcək görsənmir, perspektiv yoxdur, yaşayış yoxdur, çox acınacaqlı, çox işgəncələr, təhdidlər, camaat, xalq hamısı belə bir əziyyətlə yaşayırdı. Gizlətməyin adı yoxdur.